O biri əlin içi qızışanda deyir. Qızılanıb qızışacaq o biri əlin içi. Bu əlinin altı istəyir. İndi bunu göndərən müalicə sənin toxunmadan. O ucunda elə bir qarışqa kimi gəzəcək, sonra bunun kimi o da qızılacaq. Gəldi. Gəlməşə deyirsən, yuxu, nə tutmuşdun? Tezdən də duranda krantı açırsan, kranını suya yuxu danışırsan. Ürəyin istəsə, orada nəyəsə başa düşməsin, mən səs atarsan, mən sənə onu izah eləyəcəm. Ya Allah. İndi ürəyivə də enerji verəcəm, sənin ürəyində də problemin var. Ürəyi də, ayağı da. Amma elə bir obşi seans eləyəndə, mən hamısını deyirəm. Ya Allah. Bax, yenə səni toxunmuram, ürəyin qızacaq. Ürəyin qızandıdır. Qızdı. İndi əlimi qoyuram ürəyin üstə. Ürəyin içi qızacaq. Ürəyin içi qızanda deyəcəm. Mən qorxuzmaq istəyirəm, səndə xəstəliklər çoxdur. Yoxsa demirəm. Ürəyin içi qızdı. Sərbəst hiss eləyirsən. Bax, indi əlimi vuracam. Bax, ürəyin içində də bir fırlanacaq. Hiss elə. Ürəyindəki ağrıların da çölə tollayacaq. Fırlanır, içində fırlanır. Və indi belə eləyirəm, ürəyindən gör nəsə ağrı çıxır, yüngülləşirsən. Çölə çıxır ürəyindən nəsə. Ağrı deyil, ağrı biraz. Ağrını çəkirəm də. O görsən, sən onu hiss eləyirsən. Ya Allah, bismillah. Ya Allah, ya Allah, bismillah. Oğlum, Məhəmməd, ya Allah, ya cüzəm. Əli hələli saxla. Sənin daxilin, için, vaspelin, hamısı vaspelinlə soyuqdur. İçində bütün qızacaq, hər yerin qızacaq. Bütün 12 barmaq, zat hamısı. Hər yerin. Ya Allah, bismillahirrahmanirrahim. Bax, sənin daxilin, için, bütün hamısı vaspelinlədir. Bax, indi əlimi çəkəcəm, için buz kimi donacaq. Ya Allah, bismillahirrahmanirrahim. Nə çıxır içindən? Soyuq çıxır buz kimi. Ya Allah, ya Allah. Ya Allah. Üşüdüm biraz. Yəni, güzel oldu. Ya. İndi əli nə qədər tutmuşam. Nəsə olan var ki, gündə axşam yatanda ayağı yotdacına, corabla yatcına. Baxmayaraq, ya hissedi, sən damarları vaspolin eləyibsən. Mənim hər işin dayıcı edəndə ayağım daşa dəyir, o niyə elədir? Onu da deyərəm. Hal-hazırda yenə deyəm. 5 ildən sonra? Yox, 5 ildən sonra sən məsələn öz evin, maşın, şəraitin, işin gücün ümumi öz əziyyəti ilə qazancın olmalıdır. Yəni ki, nə atanın, nə ananın, nə bacının, nə qardaşının özün öz gücü ilə yüksələcəksin. Nişan toyu belə şeylərdə 5 ildən sonra olur. Yox, onlar olsun tez olacaq. Sən yönürsən, diqqət mənə başa düşmündə. Bax, məsələn, sən nə cür mənə başa salın? Bax, hər insanın arzusu var da, öz evi olsun, öz maşını, öz gözəl ailəsi. Sən o arzuları var, 5 ildən sonra sərbəst oturasın öz evində, öz maşının, ailənin zadının hamısı olacaq. Yəni ki, evində ağsaqqal, faksı indi məsələn bu valideynin evidir, sənin şəxsi özün evdə ağsaqqal olasın. Fikrim çatdı. Başqa sualın yoxdur ki.